Salam, xoş gördük. Mən Faiq Soltanov. Bu günlər sizə mənlik anlayışı ilə bağlı məlumat verəcəm. Valideynlərin ən çox sual verdiyi 3 yaş sindromu. 3 yaş sindromu nədir? Və biz bunu necə aradan apara bilərik? 3 yaş sindromu əslində bütün insanlarda, anadan olanda, 2 yaşa qədər uşaqlarda mənlik anlayışı belə olur ki, onlar təsəvvür edirlər ki, biz valideynin hansısa bir bədən üzvüyük. Amma 2 yaşdan sonra artıq o uşaqlar başa düşür ki, mən müstəqil bir varlığam. Mən anamın hansısa bir bədən üzvü deyiləm. Bunu başa düşdüyü anda uşaq 2 yaşdan sonra və 3 yaşa kimi bu davam edə bilər. Uşaqda artıq müstəqillik anlayışı formalaşır. Bu anlayış formalaşdığı üçün uşaq artıq əvvəlki kimi yox, fəaliyyətləri artır, ananın əlindən buraxmağa başlayır, özüm eləyim, özüm bunu, buna biz deyirik psixoloji elmində 3 yaş sindromu. Əslində, bu uşağın inkişaf etdiyini göstərir. Yəni, uşaqda ilk mənlik anlayışını formalaşdırdığını göstərir. Və bunun üçün də valideynlər görəndə ki, bu uşaq niyə belə eləyir? Axı, bu əlimdən qaçır, mən özüm eləyəcəm, mən özüm yiyəcəm, mən... Bu, əslində, uşağın inkişaf etməsinin göstəricisidir. Amma valideyn bunu başa düşməyəndə problem kimi algılayır, problem kimi görür və bununla mübarizə aparmağa başlayır. Biz əgər uşaqda formalaşan bu yaşda mənlik anlayışını öldürəriksə, boğarıqsa, sıxmağa başlayarıqsa, o uşaq gələcəkdə özgüvənsiz, içə qapanıq bir uşağa çevriləcək. Yox, biz onu təşviq eləyib, düzgün istiqamət verəriksə, o uşaqda gələcəyə yönəlik düzgün mənlik formalaşa biləcək. Bu tip videoların davamlı olmasını istəyirsinizsə, səhifəmizi izləyin, suallarınız da varsa yorum bölməsində yazın.